Azərbaycan Prezidenti İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı video formatda müzakirələrdə bütün dünyaya mühüm mesajlar verdi. Müzakirələr zamanı verilən suallar, Prezident İlham Əliyevin bütün suallara açıq cavablar verməsi Azərbaycan Prezidentinin yeni informasiya strategiyasının bir hissəsidir. Biz bu strategiyanı 44 günlük vətən müharibəsinin ilk günlərindən daha fəal izləyirik. Təkcə müharibə dövründə Prezident İlham Əliyev 30-a yaxın xarici media orqanına müsahibələr verdi. Bu müsahibələr informasiya müharibəsində həlledici rol oynadı. 44 günlük davam edən vətən müharibəsi boyunca ölkə prezidenti Cənab İlham Əliyevin dünyanın aparıcı 26 media qurumuna cavablandırılması onların suallarının dolğun, qətiyyətli və Cənab prezidentimizin həmi siyasi tarixin yaxşı bilməsi, dünyada baş verən proseslərin yaxşı mənimsəməsi və yaxından izlənməsi və bilməsi dünya siyasətçilərinin və beyin mərkəzlərinin ölkə prezidenti ilə dünyada baş verən proseslərlə bağlı daha sıx əməkdaşlıq etmək niyyətini açıq şəkildə görürük. Ondan sonraki mərhələdə, fevral ayının 26-sında Xocalı günündə dünyanın aparıcı media qurumları ilə ölkə prezidenti Cənab İlham Əliyevin onların suallarını 4 dildə cavablandırılması və bütün sualların hər birini mahiyyəti üzrə və eyni zamanda tam dolğun şəkildə cavablandırılması növbəti dəfə ADA Universitetində baş tutmuş aprel ayının 11-də növbəti bir tədbirə sövq etdi. Və artıq dünənki beynəlxalq Nizami Gəncəvi adına beynəlxalq mərkəzin birləşən o şəxslərin təkcə Azərbaycan prezidentinin 44 günlük vətən müharibəsindən sonra bölgədə yaratdığı reallıqlardan başqa da məhz bu reallığın dünyaya sıçramasından cənab prezidentimizin dilindən eşitməklərini çox yüksək qiymətləndirirlər və bir daha Azərbaycan həqiqətlərini, o cümlədən Azərbaycan prezidentinin bölgədə yaratdığı yeni reallıqların və bu reallıqların dünyada baş verə biləcək və baş verən hadisələrə nə cür təsir etdiyini bir daha Cənab Prezidentimiz tərəfindən səsləndirildi. 44 günlük vətən müharibəsində Azərbaycan Rəşadətli Ordusu Ali Başkomandanlığı rəhbərliyi altında işğal altından torpaqlarımızı azad etdi, ərazi bütövlüyümüzü bərpa etdi. Müharibənin gedişatında möhtərəm Cənab Prezidentimizin ictimaiyyətə və media nümayəndələrinə açıq olması, 30-dan artıq beynəlxalq jurnalistlərə, televiziyalara müsahibə verməsi yeni informasiya strategiyasının ortaya qoyulduğunu deməyə imkan verir. Həmin dönəmdə Cənab Prezidentin ictimaiyyətə açıq olması və qərəzli sualların məharətlə cavablandırılması bir sözlə informasiya müharibəsində çox böyük irəliləyişlər meydana qoydu və bizim qələbəmizdə ordumuzun, xalqımızın sücayəti qədər bu informasiya müharibəsində bunun çox böyük əməyi əziyyəti oldu. Ancaq müharibədən sonrakı dönəmdə də möhtərəm Cənab Prezident yeni informasiya strategiyasında fərqli məsələlər ortaya qoya bildi. Həm jurnalistlərin bir arada sualların cavablandırılması, yerli və xarici jurnalistlərin, daha sonra beyin mərkəzlərinin, mütəxəssislərinin sualların cavablandırılması, münaqişənin həllindən sonrakı dönəmdə problemin həll edilməsi, region onda kommunikasiyaların bərpa edilməsi, Ermənistan-Azərbaycan münasibətlərinin gələcək perspektivləri haqqında açıq danışması hər kəs tərəfindən çox müsbət qarşılandı və bu günlərimdə möhtərəm Cənab Prezidentimiz bacardığı qədər ictimaiyyətə açıqdır və getdiyi bütün səfərlərdə həm sosial medianın gücündən istifadə edir, həmçinin televiziyaların gücündən istifadə edərək lazımi mesajları ötürə bilir. Prezidentin yeni informasiya strategiyası müharibə dövründə Ermənistan-Azərbaycan münaqişə vətən müharibəsi haqqında həqiqətlər barədə dünya ictimaiyyətini ətraflı məlumatlandırmağa şərait yaratdığı kimi, post-müharibə dövründə də regionun gələcəyi ilə bağlı planlar, işğaldan azad olmuş ərazilərdə yenidən qurma və bərpa işləri, ermənilərin vandallığı və bunun mənəvi və hüquqi nəticələri barədə dünyaya dolğun məlumat verməyə şərait yaradır.